Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 72, sual 5. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz görürük ki, bizə müvafiq xanalarda müəyyən fiqurlar verilmişdir. Biz fiqurların bucaq sayına diqqət etməliyik. Görürük ki, birinci fiqurumuz 3 bucaqlıdır. Onun aşağısında verilən fiqur 6 bucaqlıdır. Əgər biz verilən xanalara bu istiqamətdə, yəni sütunlar üzrə yuxarıdan aşağıya doğru baxsaq və fiqurların bucaq sayına vuruqlar kimi yanaşsaq, 3 × 6 bərabərdir 18. Aşağıdakı ədədi alarıq. Eyni qayda ilə fiqurumuz 4 bucaqlıdır, digər fiqurumuz 5 bucaqlıdır. Bunlara vuruqlar şəklində baxsaq, 4 × 5 bərabərdir 20. Eyni qaydanı 3-cü sütunumuza da tətbiq edib, AB-nin nəyə bərabər olduğunu tapaq. 1-ci fiqurumuz 4 bucaqlıdır, 2-ci fiqurumuz 3 bucaqlıdır. 4 × 3, 12 edəcək. Deməli, AB 12-yə bərabərdir. Daha sonra görürük ki, bizə əməl verilmişdir. Burada AB × 3 əməli göstərilmişdir. Tapdığımız AB-nin qiymətini digər əməldə yerinə qoyuruq və misalımız belə olacaq. 12 × 3 bərabərdir. 3 × 2, 6. 3 × 1, 3. Yəni, sual bərabərdir 36-ya. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.